Mağaralardaki ilç insanlardan, gövdelenlerdeki günümüz insanlarına kadar milyarlarla gözün izlediği kosmos, dünyamızın atmosferiyle diğer feza cisimler arasındaki sonsuz boşluktur. Ve siz hiç özünüze bu sual verdiniz mi? Kosmos haradan başlayır? Əslində, kosmos düşündüyünüzdən çox daha yaxındır. Belə bir təsvir quraq. Başlanğıc nöqtəmizi Bakı götürək. Biri Şamaxıya, digər isə yuxarıya yönəldilmiş xəyali yolla hərəkət edən mavi və qırmızı rəngli iki maşını təsəvvür edək. Hey, bir dəqiqə, bir dəqiqə. Doğru mu eşitdim az öncə? Kosmosa doğru hərəkət edən maşın mı? Bu necə mümkün ola bilər axı? Dediyinizi eşidər kimiyəm. Amma fikrimcə, onsuz da hamımız illər öncə bunu etmiş bir insanı tanıyırıq. Elə isə niyə də yox deyib videomuza davam edək. Biri Şamaxıya, digər isə yuxarıya yönəldilmiş xəyali yolla hərəkət edən mavi və qırmızı rəngli iki maşını təsəvvür edək. Sizcə bu maşınlardan hansı öz hədəfinə daha tez çatar? Mavi yoxsa qırmızı? Qırmızı deyənlər doğru bildi. İndi isə gəlin necə olduğunu izah edək. Bildiyiniz kimi, dünyamızın atmosferi 5 təbəqədən ibarətdir. Hündürlük artdıqca təbəqədəki parçacıqların miqdarı və sıxlıq get-gedə azalır. Helium və hidrogendən ibarət olan son təbəqə ekzosfer isə dəniz səviyyəsindən 190 min kilometrə qədər hündürlükdə yerləşir. Atmosferin bu yüksəkliklərdəki mövcudluğuna baxmayaraq, kosmosun başlanğıcı Beynəlxalq Havacılıq Federasiyası tərəfindən 100 kilometr olaraq qəbul edilmişdir. Bu, xəyali sərhəddə Karman xətti deyilir və öz adını aerodinamikanın bu xəttdən yuxarıda işləyə bilməyəcəyini deyən Macar fizik Theodor von Karmandan alır. Bundan əlavə, Theodor von Karman, atmosferin hava vasitələrinin uçuşuna əngəl olacaq qədər incəldiyi hündürlüyü hesablayan ilk insan olmuş və 83,6 kilometr cavabını tapmışdır. Unutmayın ki, Karman xətti yalnızca planetimiz üçün nəzərdə tutulmuşdur. Əgər biz bu hesablamaları Mars və Venera planetinə də tətbiq etsək, uyğun olaraq 80 və 250 kilometr cavablarını alardıq. Təbii ki, fərqli düşüncədə olanlar da var. Misal üçün, Amerikan Hava Qüvvələri 80 kilometrdən yuxarı çıxan həm NASA, həm də hərbi personallar üçün astronavtlıq ünvanı verir. Bundan əlavə, 2009-da Calgary Universitetindən araşdırmaçılar 118 kilometr yüksəkliyin atmosferin sonu və kosmosun başlanğıcı üçün daha dəqiq bir nöqtə olduğunu iddia etdilər. Araşdırmalar əsasən, bu yüksəkliyin yuxarısındakı ionlar daha sürətli, aşağısındakı ionlar isə daha sabit halda hərəkət edirlər və bu da xarici fəza ilə atmosfer arasındakı fərqi ortaya qoyur. Gördüyünüz kimi, bu məlumat da kosmos haqqında dəqiq bilmədiyimiz sonsuz məlumatlardan biridir. Amma necə deyərlər, biz onu düz 100 kilometr edək.